Assalamu aleykum. Bugün mən sizə Azərbaycanın ən güclü offroad klubunun və dünyada bu komplektasiyada yeganə olan avtomobil təqdim edəcəm. Tanış olun, Monster FG. Avtomobilin yığılma prosesini bizim TikTok, Instagram sayfamızda görmüşdünüz. Və hər dəfə sual gəlirdi. Nə oldu, son nə oldu? Bu finalda maşını incələyəcəyik sizlər üçün. Biraz da sürəcəyik, xırda. Baxarsınız avtomobilin üzərinə nələr qoymuşuq. Bu avtomobildə quraşdıran hər bir ehtiyat hissəsi ən yaxşısı, ən superi, ən ənkəsidir. Yaxınlaşaq. Bu qabaq hissəsi var. Tam fərqli, hər şey fərqlidir. Yəni FG-yə oxşuyur, amma hər şey fərqlidir. Bax, bu dəmirdəndir. Ablisovka dəmirdən, rigid, bu şıxlar xüsusi şıxlardır. Oxuyun internetdə görün bu necə şıxlardır. Ən bahalı şıxlardandır. Varının ən bahalısı, ən superi. Gücləndirilmiş bamper. Şıx sistem, hamısı yenilənib. Krıloya gəldikdə isə bu dəmir çıxarılıb, fiberplastdan da bu krılolar. Maşının daha da enli, daha da aqressiv göstərir. Əsas bunun maraqlı yerləri haradır? Maşına aşağısı və güzgüdür. Bir dənə fikir ver. Bir dənə fikir verirsən buna. Total House alt çaşka. Gözəlliyə bax. Çaşkan bir gözəl. Adam yəni baxırsan, ləzzət alırsan, həvəslənirsən maşına baxanda. Total House üst çaşka. Yəni hamısı dəyişib. Bypass King'dən. Coilover King'dən. Bax bu, bir də bu. Bu stabilizator var ha, bu stabilizator. Yəni zavod deyil. Burada heç sin zavod qalmır. Hamısı dəyişirilib. Granata kimi, hamısı RCV-dir. 2 granat, polos, hamısı RCV-dir bu maşın üçün. O 7 təkərindən təzə olub və bedlock disklər. Yəni rəngə baxın tamamlamasına. Qırmızı, qızılı disklər, xrom kantla. Keçək avtomobilin yanına. Yan. Dəmir padnoşkalar. Bunlar hamısı individualdır. Yəni siz bunu hansısa bir evcinin üstünə görə bilməyəcəksiniz. Yalnız bu evcinin üzərində. Dama fikir verin, yəni dama. Hansı evcidə belə dam görmüsünüz? Yəni fərqli, yenə 4 tərəfi avtomobilin rigid şıxlarla təmin olunub. Super bir brenddir, şıxlanması da möhtəşəmdir, çalışacaq onu da göstərək sizə. Arxaya gəldikdə isə həmsin. Bir şey yadımdan çıxdı, gəl bura. Bir şey yadımızdan çıxdı. Bu avtomobilin ən özəl yeri bilirsiniz, avtomobil portal reduktorlarındandır. Çək buranı görün, portal reduktorlarını. Budur. Hər 4 təkərin reduktoru, portal reduktoru. Portal reduktor nədir? Mən verilişdə izah eləmişəm. Orada da baxıb görə bilərsiniz, portal reduktorlar nədən ötərdir. Avtomobilin arxası həmsin, bu krılolar. Bu da dəyişirilib, yəni stok FG-də siz bunu görməyəcəksiniz. Arxada bypass, amortizatoru, band stopu, qollar, alt qollar, linklər hamısı dəyişirilib. Limit strap maşının altında, qoruyucudur bu da. Yəni maşın tullananda bundan artıq açılmır. Alt qollar dəyişirilib, üst qollar dəyişirilib, panarlı tiyaqa dəyişirilib. Gəl arxasına maşının. Bax, arxasına fikir ver, gücləndirilmiş bamper dəmirdən. Amma elə bilinirsən plasmasdandır, amma dəmirdəndir. Fikir ver, yenə damın quruluşu və arxa şıxları. Şıxlar və bu şıxlar. Özəldir, özəl. Yəni super bir görüntü verir bu maşına. Maşın 4 motordur, mexanikadır, zavod tərəfindən belə bu komplektasiyadadır. Ferrado fasonusuna kimi dəyişilib, hamısı spek qoyulub buna. Yəni bu maşına, bu çəkiyə və bu performansa dözmək üçün. Bundan avtomobilin arxa blokirovkası da var. Bu zavod saxlamışıq və qabaq ayrıdan blokirovka qoymuşuq və ümumi maşın görünüşü zavod FG Cruiser'dən 17 santı enlidir. Arxada ayrıdan kompresor quraşdırmışıq. Double'dır bu və rezervuardır. Rahat-rahat təkəri, sürətli, istənilən yerdə doldura bilərik. Həmin kompresoru da qabaq blokirovkanla işlədir. İçərisinə gəldikdə, bax, adətən maşının içində oturursunuz, nə fikirləşirsiniz? Işıqlar çoxdur, düymələri hara qoyaq, necə eləyək? Maşın çevi samolyota oxşur. Burada düymə, orada düymə, ayaq altında düymə. Burada bu idarə etmə blokundan işlənir hamısı. Super. Yəni buradan hər şey libyotkaya tutulmuş, hər şey bu idarə etmə blokundan işlədə bilərik. Kompresoru, libyotkanı, blokirovkanı, işıqları, yəni super funksiyadır. Bax, maşının içində idarə etmə bloku var ha. Oradan işıqların hamısını idarə edə bilərik. Yandır işıqları bir-bir. Bax, bu işıqlar rigiddən, kapotun üstə, damda
şüşələrin yanında bu işıq özəlliyi, asov özəlliyi var. Yəni maşın altın işıqlanması. Burada nəyisə maraqlı baxmaq istəsən, yandırarıq, gecə vaxtı gəlib seyr edərsən buraları. Amma məsələ ondadır ki, ustalar üçün də rahatdır. Yəni birdən nəsə balonka olsa işləməyə də rahatdır. Yəni işığa, əlavə işığa ehtiyac yoxdur. Hər 4 tərəfi işıqdır. Və bu tərəf. Yəni bir də burada nə məsələ var ki, bu uşaqların bəziləri uzağa vuran işıqlardır, bəziləri yaxına vurur. Yəni işığı yayır. Yəni onu da nəzərə almışıq. Arxada da həmçinin damda 3 dənə işıq. Ümumi maşın nəticəsində FJ Cruiser'in sadəcə görünüşü qalıb, alt hissəsi tamamilə yeniləlib, krıllar enlənib, dəmir dam quraşdırılıb, portal reduktorlar quraşdırılıb, Mostara blokirovka quraşdırılıb, işıq sistemi təzyiz olunub, dalqabaq dəmir bamper quraşdırılıb, arxa hissədə demək olar ki, qollara kimi, Panarın Tiago kimi hamısı dəyişdirilib və nəticə göz qabağındadır. Yəni bu maşın istər offroadda, istər sürətli sürmək üçündür. Bir Monster'də inşallah indi bir yüngül sürəcəyik, potensialını görəcəksiniz. Bizim əsas bu maşını ağır yolsuzluqda istifadə edəcəyik və orada nəyə qadir olduğunu sizə göstərəcəyik. Zanna var. Git tut.